bilirsiniz, bu mesajın getməyi üçün tək ölkə başçısının, tutan prezidentin oğlu əsgəriyə getməyinə ehtiyac yox idi. Zaten əgər sənin ərazilərinin 20% işğal altındadırsa, bu burada əsgərlikdən, bilərəkdən evladı gizlətmək və yaxud da yayındırmaq barədə söhbət gedə bilməz. Əgər belə bir məmurlar varsa, bunların istər siyasi, ictimai fəaliyyətinə bu və ya digər formada son qoyulmalıdır. Çünki sən bugün rəhbərlik elədiyin dövlətin ərazi bütövlüyünə görə hansısa fədakarlığa belə hazır deyilsənsə, səndən nəinki dövlət məmuru, ümumiyyətlə heç nə olmaz. Təbiidir ki, indi bu insanlar arasında məmur evlatlarla bağlı bəzi fikirlər var, negativ və yaxud da müsbət. İstənilən halda mən bu hadisəni müsbət hal kimi qiymətləndirirəm. Tək əsgər getməyini yox, zaten yəni hər bir vətəndaşın konstitusiyaya görə borcu da əsgər xidməti həyata keçirmək. Həm də bunun belə deyə bir müsbət hal kimi cəmiyyətə təqdim olunması da müsbət haldır ki, yəni baxın, əgər dövlət başçısının oğlu da gedirsə əsgər, demək bu hamı getməlidir. Yəni bunun təbliği, təşkil işi belə deyə müsbət dəyərləndirirəm. Güman edirəm ki, bu digərlərinə də bir müsbət stimul verər. Düzdür, son zamanlar zaten əsgərlikdən yayınma halları o qədər deyil. İndi güman edirəm, ordu da, Müdafiə Nazirliyi də nəzərə almalıdır ki, ora əsgərlik xidməti çəkməyə gələn insanlar kiminsə ailəsinin evladlarıdır, kiminsə balasıdır, kiminsə qardaşıdır. Yəni, orada onlara lazım diqqət göstərilməlidir, qayğı göstərilməlidir. Yəni, qeyri-döyüş şəraitindəki, belə deyək də, ölüm halları az olmalıdır. Mən qətiyyən tutalım, döyüş şəraitində şəhid olmuş insanların sayının müzakirəsinin tərəfdarı deyiləm. Əgər müharibə varsa, şəhid də olacaq. Amma qeyri-döyüş şəraitində və yaxud da qanundan kənar hallarda insanların tələf olması və yaxud da tutalım əlil olması halları yol verilməzdir. Şükür ki, son zamanlar bu haqda məlumatlar az-az eşidilir. Güman edirik ki, ümumiyyətlə belə bir məlumatlar olmaz. Çünki biz ərazi işğal altında olan dövlətik və ilk növbədə bizim üçün ən vacib strateji belə deyək, quruluş Müdafiə Nazirliyidir və Azərbaycan olubuz. Bilirsiniz, eləyə bilərlər. Bu müzakirə mövzusu əsasən Paşinyanın oğlunu Qarabağa göndərəndən sonra diskussiya mövzusu olub. Hətta səhv eləmirəmsə, Paşinyan hətta oradan bir mesaj da verib ki, mənim oğlum Qarabağdadır, amma İlham Əliyevin oğlu paytaxtdadır. Bilirsiniz, burada biraz populizm var. Çünki baxın, Paşinyanın oğlu Qarabağda hansı hərbi hissədədir bilinmir, gizli saxlanılır. Paşinyanın oğlunun nə siz, nə mən, nə cəmiyyət, nə dünya inanmır ki, adi sıravi əsgər kimi orada əsgərlik eləsin, orada cəbhədə növbə çəksin, güllə altına çıxsa, o xüsusi qorunur, xüsusi, yəni onun kimi əsgərliyi 80 yaşındakı insan da çəkə bilər. Yəni bu, sırf bunların hamısı belə deyək də, PR-a hesablanmış gedişlərdir və mən düşünmürəm ki, İlham Əliyev üçün belə bir çətin hal ola ki, oğlunu da göndərər sərhəd bölgəsinə, hətta səngərdən də fotolar, videolar yayar, hətta belə deyək, o səngərdə növbət çəkdiyi yerdə də fotolar, videolar yayıla bilər. Bunlar biraz belə deyək də, daha çox kütləyə hesablanmış populist şüarlardır. Yəni, əgər ehtiyac olası, yəqin o da göndərir. Yəni, qeyd edirəm, prezident evladının hard olmasından asılı olmayaraq, ümumiyyətlə, prezidentin ailəsinin təhlükəsizliyi dövlət tərəfindən müdafiə olunur. Yəni, qanunla belə bu nəzərdə tutub. Ona görə, istər cəbhə bölgəsində olsun, istər Bakıda olsun, istər hətta öz evində olsun, onu düşünmürəm ki, hansısa prezident evladı üçün bu xüsusi bir fərq əhəmiyyət kəsb eləyəcək.